Salam, hər vaxtınız xeyir olsun dəyərli YouTube izləyicilərimiz. Ev əşyaları ilə birlikdə paket kupçalı və mərkəzi kanalizasiyalı tam təmirli həyət evimiz satışa çıxıb. Evimizin yerləşmə yeri Zabrat dairəsindən üzü Məhəmmədli dairəsinə gedən yoldadır. Magistral yola da çox yaxın məsafədə yerləşir. Ümumilikdə sot yarım torpaq sahəsindədir. Yerdən ən aşağısı 9-10 daş kürsüdə tikilib. Evin padvanına girişi var. Çardağına girişi var. Hər bir şəraiti var. Video gedişatı zamanı nə əşya görəcəksinizsə evin daxilində qalır. Evin həyəti tam daşlarından döşənilib. Həyətinə də maşın rahat şəkildə daxil ola bilir. Evimiz dəhliz sistemlidir. Dəhlizindən də otaqlarına bölünür. Dəhlizə daxil olduqda sağda gəlir evin mətbəx hissəsi. Evimiz bir qonaq otağı, bir yataq otağı, mətbəx və hamam sanitar qovşaqdan ibarətdir. Əziz izləyicilərimiz, evin qiyməti 68 min manatdan satışa çıxıb. İnşallah ki, real müştərilərimiz də olsa, evin də qiymətində gözəl bir endirim olunacaq ev sahibi tərəfindən. Əlavə nə suallarınız olsa, buyurun zəng eləyərək məlumat ala bilərsiniz. Kanalıma abunə olmağı, videolarımı bəyənməyi unutmayın. Sona qədər izlədiyiniz üçün təşəkkür edirəm. Göz haqqınızı halal edin. Hər bir divarı qoşa daşlı və gördüyünüz kimi hər şəraiti də var. Beton kəmər hər biri mövcuddur.